بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm biz izləyən tamaşaçılarımıza. Allahdan diləyək bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında etdiyimiz dualar, qıldığımız namazlar, tutduğumuz oruclar və oxuduğumuz Qur'anı bizdən uca Rəbbimiz ali dərəcədə qəbul eləsin. Və Allahdan diləyək, Allah bu Ramazanı və bu günləri ömrümüzün axırıncı Ramazanı və ömrümüzün axırıncı günləri qərar verməsin. Əziz tamaşaçılarımız, biz bu günlərimizin şükrünü Rəhman və Rəhim olan Allahımıza nə qədər etsək, inanın yenə də azdır. Boynumuza minnət qoyaraq bir daha İlahi Rəhmət proqramında 26-cı verilişdə sizinlə bir arada olmağı ömrümüzdən vəfa qılıb. Rəbbimizə bu nemət üçün sonsuz həmdlər, sənalar olsun. Rəbbimizə şükür edən qullarından bizi qərar versin inşallah. Bəli, əziz tamaşaçılarımız, bildiyiniz kimi Ramazan boyunca biz Peyğəmbərimizin mübarək Ramazan ayının gəlişi ilə bağlı söylədiyi bir xütbənin əsasında Ramazan söhbətlərini edirik və bu gün məhz elə həmin o xütbədən bir cümlə üzərində verilişimizi, onun əsasında söhbətimizi onun əsasında davam etdirəcək. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm çıxışını davam edərək, xütbəsini davam edərək insanlara üzünü tutaraq ey yuhənnas, ey insanlar وَالشَّيَاطِينَ مَغْلُولَةٌ فَاسْأَلُوا رَبَّكُمْ أَنْ لَا يُسَلِّتَهَا عَلَيْكُمْ Bu ay elə bir aydır ki, bu ayda şeytanlar zəncirlənər və bağlı olar və Allahdan istəyin ki, onu sizə müsəllət eləməsin, onu sizə göndərməsin. Uca Rəbbimiz Rəhman və Rəhim olduğundan bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında bir daha bəndələrini xəbərdarlıq edərək, onları uyarlayaraq, onları məlumatlandırıb, marifləndirərək diqqətli olmalarına səsləyir. Və şeytan bu ayda zəncirlənib bağlı olar, öz missiyasını yerinə yetirməyi dayandırar və Allahdan istəyin ki, o müsəllət olmasın sizə. Burada bir sual yarana bilər tamaşaçılarımız arasında. Əgər mübarək Ramazan ayında şeytan zəncirlənirsə, bağlanırsa, bəs nədən bəzi oruc olanlarımız yenə o neqativ halları, o digər aylarda etdiklərini şeytandan, o məlundan bildiyimiz halda biz məhz elə mübarək Ramazan ayında da bəzilərimiz onu edir. Məsələn, digər aylarda yalan danışanda, qeybət eləyəndə, böhtan atanda, başqasının haqqında pis fikirdə su izən, pis düşüncədə qara güruhlu belə deyək, düşüncədə olanda onu şeytandan bilirdi. Allah şeytana lənət etsin, o məni azdırdı, o məni buna vadar elədi, dəvət elədi və s. Bəs bu ayda indi şeytan zəncirli olduğu halda nədən yenə də bəziləri oruc halda nalayiq ifadələr işlədər, gözünə sahib çıxmaz, büsbütün nəfsinə sahib çıxmaz, başqalarının haqqında xoşa gəlməz ifadələr, fikirlər, qeybət, böhtan. Bəs bunlar necə baş verir? Burada biz əldə etdiyimiz bir məsələ ortaya çıxır ki, insanın nəfsi də,
insanın düşmənidir. Aman bu nəfsin əlindən. İnnən nəfsələ əmmarətun bissu illə ma rəhmə rəbbi. Aman nəfsin əlindən ki, insanı pisliyə dəvət eləyər, pisliyə vadar eləyər, yalnız uca Rəbbimin rəhm etdiyindən başqa müstəsna, istisna hal olaraq. Burada məlum olur ki, insanın nəfsi də insanın düşməni hesab edildikdən, Ramazan el-Mübarəkdə oruç halda bir para xoşa gəlməz işləri görmək, günahları etməkdə başlıca səbəb insanın öz nəfsidir. Əfərə eytə məni təxəva ilahəhu həva, ya Peyğəmbər, görmədinmi həvai nəfsini öz Allahına çevirənləri? İnsan nəfsini bir o qədər böyüdər, böyüdər, artıq Allahlıq həddinə gəlib çatar. Nəyi desə onu etdirər, nəyi desə onu eləyər. Ona görə çalışmalıyıq ki, bu ayda şeytan zəncirlənmiş olsa da, amma bizim nəfsimiz bizimlədir deyə, buradan belə bir iqtibas edəcək, əldə edəcək bu sözü söyləməyi demək olar ki, insanın sanki iki açıq-aşkar görünən və bilinən düşməni var. Bir, şeytan, bir də insanın nəfsi. İnsanın nəfsi də onun daxili, təbii ki, düşməni hesab edilir və o da daima sənə ziyan və zərər verməyə çalışır. Maksimum burada son dərəcə diqqətli olmaq lazım. Və elə günün duasında, 26-cı günün duasında günümüzə gəlib çıxan duada belə bir ifadə keçir ki, Allahümme cəal səyi fihi məşkurən. Ey mənim Allahım, bugün mənim səyimi sənin yolunda çalışmağımı, zəhmətmi məndən bəyəndiyin halda qəbul et. Səyimi bəyənmiş. Və zənbi fihi məğfurən və mənim günahımı bağışlamış. Və əməli fihi məqbulən, əməlimi qəbul olunmuş. Və aybi fihi məsturən, ya əsmə-əs-samiin. Ey eşidənlərin ən gözəl eşidəni, bugün mənim eyblərimi örtülmüş qərar ver. Baxın, necə gözəl bir duadır. Allahım, ey eşidənlərin ən gözəl, ən yaxşı eşidəni, bugün mənim səyimi bəyənmiş, günahımı bağışlanmış, əməlimi qəbul olunmuş və eybimi gizlənilmiş, örtülmüş qərar ver. Bəli, insan daima çalışmalıdır ki, uca Rəbbimiz üçün etdiyi günahları bağışlada bilsin və günahını bağışlatma nəticəsində insan Allahın bağışlanmış qullarına çevrilə bilir və bu ayda mənim səyimi insan daima səy etməlidir, daima çalışmalıdır. Fəizə fərəxtə fənsəb. Ayət-i şərifədə İnşirah surəsindədir. Əgər bir iş bitdisə, digər bir işlə məşğul olmalısan. Yəni, kifayətlənməməlisən. Çünki ömür qatarı, ömür karvanı sürətlə gedir. Dünya fani, ölüm ani, qalan hani. Biz çalışmalıyıq ki, bu qısa ömürdə, bu sürətlə gedən bir qatarda o mənzillər başındakı dayanır, hərə öz düşəcəyi yerdəki düşür. Biz maksimum dərəcədə ömrümüzü faydalı, mənalı, dəyərli keçirək. Və dua da buyurur ki, Allahım, mənim eybimi örtülmüş qərar ver. İnsan bəzən başqalarının eyv və nöqsanlarını açıb tökər, ortaya qoyar. Amma bir şeyi unutma ki, əgər bir insanın sən şərəf və ləyaqətinin aradan getməsinə səbəb olmuşsansa, sən ölmədən öncə özün də ona bulaşarsan və ya onunla ittiham olarsan deyə kəlamlarda məsumlarımızın ifadələrində keçir. O nöqtəyi nəzərdən, biz bu ayda rəhmət, bərəkət, məğfirət ayında
Allahdan istəməliyik, səyimizin bizdən bəyəndiyi bir halda, xoşuna gəldiyi halda və etdiyimiz əməli bizdən qəbul, günahımızısa bağışlayaraq eyv və nöqsanlarımızı örtülmüş bəndələrindən qərar versin. Nə xoş o insanın halına ki, hər günahının yanında bir istiğfarı ola, əstəqfirullah Rəbbi və ətubu iləyh deyə və bu ay məhsilə şəhrül tövbə, şəhrül inabə, şəhrül istiğfar, şəhrül rəhmə, şəhrül məqfirə adları var. Tövbə aydı, istiğfar aydı, yalvarış aydı, peşmançılıq aydı. Allah möhlət verib ki, bu ayda sən Allah yolunda oruc olaraq, ibadət edərək, Quran oxuyaraq bütün günahlardan özü bağışlada biləsən və eyb və nöqsanları sən gizlədə biləsən. Bəzən insanlar görürsən, hətta oruc halda belə eyb və nöqsanları başqalarının haqqında rahatlıqla söz danışırlar. Və biz bu mübarək ayda dilimizi də qorumalıyıq, gözümüzü də qorumalıyıq, qulağımızı da qorumalıyıq. Biz bütün bədən üzvlərimizlə biz Allahın huzurunda olduğumuzu dərk edərək, onun əmrinə itaət edərək biz Allaha təslim olmalıyıq. İlahi, rizəm bi qəzaik və təslimən li əmrik. Allahım, mən sənin hökmünə razıyam və sənin əmrinə təsliməm deyərək bu rəhmət bərəkət ayında biz bu məsələdə diqqətli olmalıyıq. Və hədisdə qeyd olunduğu kimi, bu ay elə bir aydır ki, bu ayda şeytan zəncirlənər və Allahdan istəyin ki, Allah onu sizə musallat etməsin, sizə göndərməsin və bizim şeytandan da daha güclü, daha möhkəm olan açıq-aşkar düşmənimiz ki, nəfsimizdir, biz nəfsimizə sahib çıxmalıyıq, nəfsimizə hakim olmalıyıq. Ümmü Sələmə, Allahın salamı olsun ona, nəql olunur bu danışdığım hadisə və rəvayət ondan nəql olunur. Buyurur, bir gün mən şahid oldum, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm yatağından qalxır, oyanır və oyancaq həmin səcdiyə gedərək bu duanı Allahdan istədi. Rəbbi, lə təkilni ilə nəfsi tərfətə ayn. Allahım, məni bir göz qırpımı belə nəfsimlə baş başa buraxma. Yəni, bir göz qırpımı belə insanın öz nəfsi ilə baş başa qalması, insanın məhv olması, insanın zəlalətə uğramasına, düçar olmasına təbii ki, səbəb olan başlıca səbəblərdən, amillərdən biridir. Allahdan diləyək, uca Rəbbimizə, nəfsimizin daima əqillə mübarizədə məqlub olmasını istəyək. Allah daima əqlimizi qalib, nəfsimizi məqlub eləsin. Tutduğumuz orucları da qəbul eləsin. Və səlamu aleykum və rəhmətullah və barakatuh.